Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Mən Azərbaycanlıyam. Mələklər qoynunda imdada çatan, xalqı nicat yolu, xalqı anlatan, müqəssəs bir yolda təkcəcan atan, ilahi cülvədir Heydər Əli. Vətən oğlu, ata oldu, bizə isə ata kimi qayğımızı çəkirdi. Şair kimi həssas idi, sözə isə danışmaqdan sözə çəkirdi. Vətən xalq yolunda canımdan keçər, həyatda mənalı bir ömür sürər, hər bir addımında uzağı görər, gözüdür xalqının Heydər Əli. Siyasi meydanda liderlikdən belə xalq aləmə ərtib gidər, danışan dildir Heydər Əli, bəsər çarxında yer gün xalq ilə ağlayıb xalq ilə gülər. Ulu öndə ətə xalqın döyüdən yana ürəkdir Heydər Əli. Sənin rəmzin Azərbaycan bayrağı. Baş qoymağa, can verməyə hazırıq. Dan ulduzun yurdumuzun mayakı. Şehirdə bir təsəllidi yazırıq. Halk Heydər söyləyəcək. Millətin adını Hüseydət var. İmzasını Abbas Azərbaycan. Haq sözdür, həşən deyir diliyilə, sevgi vəç edilməz xalqa gücüyilə. Dünyanın hər yerində görünə bilən əl çatma zirvədir Heydər Əli. Ölkə olduq sən ağzına çatanda, bəlin ol, bəlin soludu. Millət rahat çumarlanıb datanda, yuxun bir an quş yuxusu oludu.